Azərbaycan şəxsiyyətinə salam. Ölkə prezidenti Ali Başkomandan İlham Əliyev bayramı Şuşada Cıdır düzündə keçirdi və məhz bizə olan müraciətində maraqlı məqamlara toxundu. Bir qayda olaraq biz həmişə bunu arzulayırdıq. Şuşada Novruz bayramını keçirdi. Bu baş tutdu. Və bunun müqabilində də məhz prezident İlham Əliyevin danışıqlarına qulaq asanda müharibənin, qalibiyyətin, Qarabağın yəni ümumiyyətlə Azərbaycanın taleyi ilə bağlı olan bir sıra məqamlara toxunuldu. Mənim üçün hər halda burada çox vacib məqamlardan biri məhz Şuşanın bizim olması, zəfər. Ən vacib olan söz mənim üçün hal-hazırda budur. Elə bu istiqamətə danışmağa niyyətim var və elə ona görə də hərbi ekspert Ruslan İmamquliyev bu günlərin real intervyudadır və Ruslan mənimlə bu istiqamətlə danışa bilərik. Ruslan mənim hər vaxtınız xeyir. Xoş gördük. Xoş gəlmisiniz. Bayramınız mübarək. Bayramınız mübarək. Sağ olun. Və həmişə yadımızda da həmişə deyirdik ki, gün o gün olsun bayramı Şuşada keçirdik. Elə prezidenti də təbrikən desək, həqiqətən də həmin o gün gəldi, çatdı. Nəhayət ki, bayramı, Novruz bayramı Şuşada keçirdirik. Bunu bizə bəxş eləyən ordu, xalq, prezident birliyi və məhz bu istiqamətdə biz üçün çox vacib olan məqamlardan biri eyni zamanda bütün Qarabağ müharibəsinin ən vacib nöqtələrindən biri Şuşanın azad olunması. Şuşa azad olunandan sonra Cıdır düzündə Novruz tonqalının yandırılması. Bu istiqamətdə danışmaq istəyirəm sizinlə və məhz Azərbaycanın qələbəsini təmin eləyən məqamlar. Sizin fikrinizcə, hal-hazırda artıq bayram nöqtəyi nəzərdən buna baxıb daha yeni fikirləri məni gəlir demək olar. Hər vaxtınız xeyir olsun. Bu bayram günündə bizə həqiqətən də inşallah bir sonraki bayramı Şuşada qeyd edək. Dedirdən şəhidlərimizin ruhu şad olsun, qazilərimiz var olsun, Azərbaycan ordusu var olsun, Azərbaycan xalqı, Azərbaycan dövləti və Azərbaycan ordusunun həmrəyliyi var olsun. Mən xatırlatmaq istəyərdim ki, bir zamanlar bizim kimi hərbiyə həyatını qoymuş insanlar deyəndə ki, biz Qarabağımızı azad edəcəyik, torpaqlarımızı azad edəcəyik, buna bir xəyal kimi baxanlar var idi. Hə. Hətta istehza edənlər var idi. Razıyam. Yəni bunu açıq və net deyirəm. Yəni mən o insanlara da o torpaqlar azad olduqdan sonra zəng edib bizzat demişəm yaxın qohum əqrəbələrimə ki, bax mən sizə zamanında deyirdim, siz buna istehza edirdiniz. Bəli, bunu çox da uzağa getmək lazım deyil. 3-5 ay əvvələ getsək insanlar üçün bir xam xəyal idi. Hətta deyərdim ki, döyüşün ortasında İnsanımız buna inanmırdı ki, bu yenə bir kiçik bir çatışmadır. Nəticə eyni, yenə kiçik az miqdar bir torpaq azad eləyəcək və yekunlaşacaq deyə düşünürdülər. Və döyüşün gedişatında deyərdim ki, bunu hətta ordu belə baxmış ola bilərdi. Və qarşı tərəf də daima ki, ortada bir satqınlıq olub, daima ortada bir bizim planlardan xəbəri olmuşduq olub. Və nəticə itibarilə məhz ona görə bizi Şuşada deyil, Ağdamda gözləyirdilər. Nəticədə nə oldu? Biz başqa planlarla Azərbaycan ordusu Ali Başkomandan rəhbərliyində tamam başqa istiqamətdən əməliyyatlar icra eləyərək nəticəyə qovuşmuş oldu. Və döyüşün gedişatında ki, o çətin məqamlar var idi. O çətin məqamlarda ki, mən bizzat özüm də o tərtərdə olsun, Füzulidə olsun, tərtərdə o mərminin düşdüyü dövrlərdə ki, mən də oradaydım. Və həmin məqamlarda vəziyyətə baxırdın, ordumuzun vəziyyətinə baxırdın, qarşı tərəfin hazırlığına baxırdın. Qarşı tərəf həqiqətən ciddi şəkildə bir hazırlıqlıydı ki, bir silahlanmış, bir uzun illər silahlanmış, istehkam qurğuları qurmuş, müdafiə rayonu qurmuş, oradan gedir, dövlətdən gedir söhbət. Və bu vəziyyətə baxsaq, döyüşün müqəddəratı harada dəyişdi? Döyüşün müqəddəratı məhz Hadrut, bugünkü adıyla Ağoğlan yaşayış məntəqəsinin azad olması ilə dəyişdi. Ona qədər Azərbaycan tərəfi biz düşünə bilərdik ki, xalqımız düşünə bilərdik ki, bunun sonucu necə olacaq, həqiqətən də biz torpaqları azad edə biləcəyikmi? Qarşı tərəfdə bəlkə də düşünə bilərdi ki, yenə müəyyən satılmışların sayəsində olsa-olsa maksimum keçmiş dırnaq arası Dağlıq Qarabağ ətrafındakı torpaqlar azad olunacaq, amma Qarabağa toxunulmayacaq xam xəyalında olmuş ola bilərdi.
Hadrut yaşayış məntəqəsi. Çünki keçmiş dırnaq arası statusu olmayan Dağlıq Qarabağın tərkibsiz Xocavəndin cənubudur. Bir hissəsidir. Və oranın azad olunmasıyla bunlar ayıldılar. Yox, bu nəsə həmən həna o həna, həna deyil. Qarşıdakı ordu həmən ordu deyil. Qarşımızda professional maddi texniki təminatı olan qabiliyyətli bir ordudur ki bunu biz sadəcə bu pilotsuz uçuş aparatı ilə deyil, bizim onun raket partiləri qoşunlarımızın şücaəti, bizim istehkam mühəndislərimizin şücaəti bütün sahələrdə bunu göstərdi. Hərbi hava qüvvələrinin şücaəti və nəticə etibarı ilə oranın azad olunmasından sonra bunlar bir qorxuya düşdülər. Və o qorxu o qorxudur ki, daima bizim ulu dədələrimiz, babalarımız deyib, yəni ki, erməni daima qorxaq olub. Təbii ki, qorxaq olduğu qədər də hazırlıqlı və hiyləgər olub. Amma bugün onları nə o hazırlıqları qurtara bildi, nə də o hiyləgərlikləri qurtara bildi, nə də onlara dəstək olan kənar qüvvələr yardımcı ola bildi. Allah Türkdən yanaydı və biz qalib olduq. Şuşa da o qalibliyin nişanəsidir. Çünki Şuşa işğal altında olan torpaqlarımız demək deyil sadəcə, Azərbaycan ürəyidir. Belə götürəndə Şuşa yüksəkliklərdə sıldırım qayaların üzərindəki 300 hektarlıq bir ərazidir. Amma dərin bir keçmiş, dərin bir məna, orada bir Azərbaycan mədəniyyəti formalaşıb. Orada bizim xanlarımız olub, bəylərimiz olub. Ki bizim orada yəni ki incəsənət xadimlərimiz olub. Orada bizim tarixi döyüşçülərimiz olub. Yəni o yüksəkliklərə döyüşə çıxmış babalarımızdan, ulu babalarımızdan mirasdan gedir söhbət. Biz o mirası təkrar azad etdik. Və Novruz da bizim ulu keçmişimizdən gələn miras bir bayramdır. Yəni buna bir dini mənadan baxsan bəlkə də bir dini bir motivdən bir bayram deyil. Amma bu bizim bir öz keçmişdən gələn bir adət ənənədir ki, bunu məsələ burada onun bayram olaraq qeyd olunması deyil, o tonqalın yandırılması da deyil və yaxud da şəkər buranın pişirilməsidir. Məsələ burada bizim o öz keçmişdən gələn bir adət ənənədir. Doğru və ya yanlış, bir adət ənənədir. Və o adət ənənəmizi bugün öz Azərbaycanın ürəyi sayılacaq, Şuşada yaşaya bilmək və bunu bizə yaşadan Azərbaycan xalqı, Azərbaycan ordusu və Azərbaycan dövlətinin həmrəyliyi, dəmir yumruq adını almış həmrəyliyi. O dəmir yumruq da bizim hər tariximizdəki ilk terminologiyadır. İlk işlətmədik. Hansı ki, 200 müddət ərzində biz daima torpağımızı itirmişik. Bugünkü miras olan Azərbaycan, böyük bir Azərbaycanın, bugünkü Azərbaycanın, nə bilim, keçmişimizin bir 5-də 1-i qədər bir ərazidir. Yəni ki, dərinə geçsək. Ki, onun müxtəlif tarix məqamlardan yanaşmalar var. Və ki, bir zamanlar biz Hələfdən Hindistana qədər uzanmış bir irsin mirasçısıyıq. Və bu dövrlərdə biz daima torpaq bitirmişik. Və ilk dəfə də, artıq ilk dəfə etibarən biz artıq torpağı itirmədik, torpağı azad etdik. Bu bir döngüdür, tarixin təkərrür döngüsüdür və düşünürəm ki, bundan sonra da azad edə gedəcək. Yəni, o bayraq orada durmayacaq və durmamalıdır. Əgər durarsa, ya biz zəifik, ya da bizdən sonrakılar zəifdir. Yox, sübut olundu ki, bizdən sonrakılar, bizim nəsildən sonrakılar zəifdir. Hər halda həmin o gənc nəsil özün nə dərəcədə güclü olduğunu göstərdi. Bugün oranı azad edən o gənc nəsildir. Onlardan sonrakılar onlardan daha da qüdrətli olmalıdır. Elədir, razıyam sizinlə. Və mən niyə bir qayda olaraq bu məsələni həm də hərbi nöqtəyi nəzərindən yanaşıram? Çünki mənim aləmdə yenə də bayram və qələbə çox belə bugün məhz çox belə paralel gedən bir məqamdır. Plus nəzərə almaq lazım ki, söhbət eyni zamanda Qarabağın özünün inkişafından, Qarabağdan başqa Qarabağ ətrafı rayonlardan da söhbət gedirsə, məhz Ağdam şəhərinin özünü götürək. Ağdam rayonunun özünü götürək. Nə dərəcədə bizim üçün vacib olan bir istiqamət idi. Hər halda logistik nöqtəyi nəzərdən də götürəndə həmin ərazilər barəsində hansı perspektivlərdən danışmaq olar? Baxın, yəni
Yine bir keçmişimize baksaq, ta çox da dərin keçmişe gidin, Sovetlər zamanına baksaq, Ağdam bir logistika mərkəzi olub, Ağdam bir təchizat zənciri mərkəzi olub, ticaret qovşağı olub və bunu edən bizim insanımız olub. Və bəlkə də biz o viranə yerləri görmədən əvvəl düşünə bilərdik ki, başqa bir millət, başqa bir dövlət bunu daha da gözəl edə bilərdi deyə düşünə bilərdi. Amma biz gördük ki, 30 il ərzində o torpaqlarda bir daş bir daş üstünə qoyulmayıb. Viranə vəziyyətə gətirilib. Demək ki, bizim insanımızın sadəcə döyüş sahəsində deyil, ticarətdə də, logistikada da, bütün sahələrdə də, elmdə də, hansı ki elmdə bizim Lütfüzadəmiz var ki, qeyri-səlis nəzəriyyənin banisidir və bugünkü bu kompüter texnoloji əsasları onun nəticəsində ortaya qoyulub. Kosmik nailiyyətlər ortaya qoymuş ki, bizim o general Kərimovumuz var və s. Bir çox nümunələri artırmaq olar. Və Ağdamı Ağdan edən bizim Azərbaycan xalqımız imiş. Biz bunu gördük və düşünürəm ki, tez bir zamanda o nəticələr yenidən ortaya qoyulacaq. Artıq o bölgələrdə 30 il ərzində daşı-daşı üstünə qoyulmamalına baxmayaraq, biz artıq Kəlbəcərdən Şuşaya arxa yol qovşaq çəkiləcək inşallah. Nə bilim, hətta Laçında, Kəlbəcərdə, Füzulidə aeroportlar tikiləcək. Ondan sonra Zəngilanda logistika mərkəzləri qurulacaq. Və bu bütün bu logistika, yol qovşaqları, bu infrastruktur bunları ki, tez bir zamanda ki, ərsiyə çatacaq və düşünürəm ki, insanlarımız ora axın-axın gedəcək. Nəinki bizim insanımız, Türk dünyası ora axın-axın gedəcək. Biz bununla buna qədər Azərbaycanın var idisə hörməti bir idisə, artıq Azərbaycanın hörməti ondur. İstər ordusuna hörməti olsun, istər xalqına, istər də ortaya qoyduğu nailiyyətlərin. Çünki Azərbaycan da 91-ci ildə müstəqil olmuş Azərbaycandır. Digər türki dövlətlər də 91-ci ildə azad olmuş dövlətlərdir. Və bu müddət ərzində biz boş durmamışıq. Bizim bugün qüdrətli bir ordumuz var. Ordu onurğa sütunudur. Əgər ordu qüdrətlidirsə, əgər orduda ədalət bərpa olunacaqsa, düzgünlük bərpa olunacaqsa, əqidəli zabitlər idarə edəcəksə ki, bundan sonra biz onu daha da təkmilləşdirməli və formalaşdırmalıyıq ki, varsa nöqsanlarımız onu aradan qaldırmalıyıq, bizim digər qurumlarımız da düzəlmiş olacaq. Və dövlət o zaman qüdrətli olmuş olacaq. Dövlət o zaman daha ədalətli və qüdrətli olmuş olacaq. Və düşünürəm ki, Azərbaycan bu döyüşlə onu sübut etdi ki, qüdrətli bir ordusu var, dövlətini sevən bir xalqı var, bir həmrəyliyi var, lazım gələrsə bütün güclər bir araya səfərbər ola bilir və bu səfərbərliyi biz daha da irərlədik, bütün sahələrə yaymalıyıq. Şuşa məsələsi mən hər dəfə niyə dönədim ona qayıdıram? Çünki bir qayda olaraq Şuşa istər strateji nöqtəyə nəzirə, istər hətta coğrafi baxımından belə Qarabağ müharibəsində azad olunmuş ərazilər arasında ən yüksəkdə duranıdır. Həm hərfi mənada, həm coğrafi mənada, həm mənəvi nöqtəyə nəzərdən. Bizə gətirdiyi üstünlükləri necə görürsünüz, necə qəbul edirsiniz ki, məhz həqiqətən də Şuşanın azad olunmasının daha hansı başqa üstünlükləri var? Hər kəs bunu bəlkə də bir fərqli formada görür. Amma siz Şuşanın işğaldan azad olunmasını hansı formada görürsünüz? Buna bir neçə nəzərədə bir hərbi çıxımı baxaq. Hərbidə iki cür yanaşma var. Bir var ərazi kəsiminin azad olunması. Bir də var insan ərazi sistemlərinin azad olunması. Ərazi bildiyimiz boş bir ərazidir. Orada hər hansı bir ya deyək ki, təbii sərvət ola bilər və yaxud hansısa bir yüksəklik ola bilər ki, davamında bir sonraki mərhələyə keçid edə bilək. Amma insan ərazi sistemləri insanlar tərəfindən yaradılmış sivilizasiyalar mərkəzləri. İnsanlar tərəfindən yaradılmış, qurulmuş fabriklər, nə bilim, digər zavodlar və s. texnoloji imkanların olduğu məkanlar kimi. Şuşa o bölgədəki bizim tərəfindən gəlmiş, keçmiş, qurulmuş dağların üzərindəki bir sivilizasiya mərkəzidir. Əraziyə baxsaq. O baxımdan o sivilizasiya mərkəzi ki, hansı ki biz 100 illər əvvəl onu biz qurmuşuq,
onu yenidən Azərbaycan tərəfindən azad olunması və yenidən o sivilizasiya mərkəzinin bərpa edilməsi Azərbaycan xalqının öz ruhuna yenidən dönməsi deməkdir. İlk başta bu. Bundan başqa, hərbi baxımdan baxsaq, həm də o bir önəmli strateji əməliyyat taktiki yüksəklikdir. Strateji baxımdan. Ki, o bölgədən biz bütün yol qovşaqlarına, bütün istiqamətlərə nəzarət etmə imkanımız var. Başqa bir məqamdır. Və Şuşadan istər şimal istiqamətinə olsun ki, Xankəndi və Kəlbəcər, istər cənuba olsun ki, Laçın dəhlizi və daha da aşağılara geçsək, Qubadlı, Zəngilan, ki, bütün bu istiqamətləri və üzü şərqə Füzuli və Xocavəndin nəzarətdə saxlanması baxımından Şuşa bizim üçün önəmlidir. Və bugün biz əgər yeni yol qovşaqlarını da bərpa edə bilsək, bitdi artıq. Yəni yol qovşağı demək orada artıq bir ordunun hərəkət etməsi deməkdir, ticarətin hərəkət etməsi deməkdir, mədəniyyətin hərəkət etməsi deməkdir, yeni insanların artıq oraya yerləşməsi deməkdir ki, buraların bir daha kimlərinsə pis niyyətlə yenidən bizdən almaq istəməsi belə mümkün olmayacaq deməkdir. Bu baxımdan Şuşa bizim üçün çox önəmli idi və bugün Şuşanın azad olunması ilə, baxmayaraq ki, bir sıra rayonlarda hələ də müəyyən qalıntılar var, mən deyirəm ki, onlar da qısa müddətdə məcbur olaraq, özləri istəyərək Azərbaycan vətəndaşlığını qəbul edəcəklər. Qəbul, siz əminsiniz buna? Buna əminəm, çünki onların təmin oluna bilmə şərti, yaşaya bilmə şərti, nəfəs alma şərti Azərbaycan vətəndaşlığını qəbul etməkdən keçər. Bu baxımdan da Şuşa bizim üçün, Şuşanın varlığı, inkişaf etməsi bizim üçün çox önəmlidir. Həmişə bəs ermənilərlə bağlı məqamlara gəlib toxunanda, mənə düzü, mən ermənilərə məhz erməni xislətini nəzərə alaraq baxıram. Bəlli məsələdir, məğlub olublar, bəlli məsələdir, iqtisadi cəhətdən vəziyyət həddən artıq gərgindir. Bəlli məsələdir ki, onlar ümumiyyətlə sabaha hansısa bir şans belə var, yoxdur, o barədə də düşünə bilmirlər. Amma bundan sonra ermənilərin, istər Ermənistanda, istər hansısa bir qismi Azərbaycanda yaşamaq istəsə belə, ümumiyyətlə köhnə ab-hava ilə dolanıb yaşamaq şansları nə dərəcədə mümkündür? Birinci Ermənistanı götürək. Onlar hələ də revanşist ideyaları, hələ də onlara niyə görəsə bilmirəm niyə. Amma onlar elə gəlir ki, onlar mütləq yeridən həmin ərazilərə qayıtmalıdırlar. Absurd səslənir, amma hər halda belədir də. Bir adətin insana oturulması üçün 12 gün vaxt lazımdır. 12 gündən sonraki aşama 40 gündür. 40 gündənki sonrası aşama 40 ildir. Bu insanlar 12 gündə keçiblər, 40 günü də 40 ildə keçiblər. Və bu 40 il üçün də artıq bunların o pis adət ənənələri, o pis niyyətləri artıq damarlarındakı qanlara hopub. Və o cümlədən qisas hissi də bizim damarlarımızdakı qana hopub. Baxın, bu döyüşdə döyüşən o cavanlar o 91-92-ci illəri görməmiş, hətta doğulmamış insanlar idi. Amma onları ora çəkən o damarlarındakı əsil qan, o qisas hissi idi. Biz bəzən düşünürük ki, illa ki bir şeyi görmək lazımdır. Bizim irsimiz, qanımız onu görürsə, o bizim yaddaşımıza hopur. Və bunun unudulmasına da artıq mən deyərdim ki, yüz illər və min illər lazım. Çünki biz artıq yüz illərdir onlar tərəfindən bu cür haqsızlıqlara məruz qalmışıq. Amma erməni xisləti o pis niyyətin sadəcə bir simptomudur. Necə ki, xəstəliyin bir simptomu var. Amma qaynağı deyil, o bir alətdir. O kimlərinsə alətidir. Bədbəxt bir millətdir ki, o sadəcə kimlərinsə dediyim bir dövlətin, bir irqin aləti deyil, o dövlətlərin pis bir alətidir. O pis alət olaraq bugün bizə bir bəla olaraq qarşımıza çıxıb. Amma hər bir bəlanın da bir faydası var. O bəla sayəsində biz güclü ordu olduq. O bəla sayəsində biz dövlət, ordu, millət həmrəyliyini sübuta yetirmiş olduq. O bəla sayəsində biz imtihanlar keçmiş olduq, inkişaf etmiş olduq. Bəlalar bəzən lütfdür, o da Allahın lütfüdür. Erməni də qaynağı başqa olan simptom olaraq, bir millət olaraq Allahın bir lütfüdür düşmən olaraq.
Əz əzə bildiyin qədər. Sən əzdikcə o daha da pis xislətindən əl çəkməyəcək. Amma sən əzdikcə inkişaf etmiş olacaqsan. Deyə düşünürəm. Mən minnətdaram sizə, Ustam mənim. Çox sağ olun. Bir daha bayramınız mübarək. Siz sağ olun. Uğurlar. Salamat olasın. Uğurlar. Bayramınız mübarək. Sağ olun. Hərbi ekspert Ruslan İmamquliyev bugünlərin real intervüdə bizimlə bir yerdə idi və məhz həqiqətən də prezident, ordu, xalq birliyi və qələbəmizi şərtləndirən əsas amillərdən danışdıq. Uşa bizdədir, Qarabağ bizdədir. Biz artıq bayramları həmin ərazilərdə keçirdirdik və yenə də yadınıza salaq ki, vaxt var idi. Hələ Keçəlinin özündə, Keçəlinin Noruz bayramına biz deyirdik ki, günah günah olsun ki, Uşanın özündə bayramı keçirdik. Prezident bu barədə dedi, bu günlərim və biz o bayramı elə bu günlərdə bütün azad olmuş ərazilərdə keçirdirik. İndi isə qalır həmin o ərazilərə qayıtmaq və möhkəmlənmək. Salamat qalın, əsas odur.